Xalq artisti Brilliat Dadaşova bir neçə ay əvvəl Tovuz rayonunun Dondar Quşçu kəndində müəmmalı şəkildə yoxa çıxan, ötən həftə yandırılmış məyidi tapılan Nərmin Quliyevanın ölümündə xoşgadam Hidayət qızının ittiham edir. Bigaz xəbər verir ki, xalq artisti bu barədə Instagramda status yazıb. O ad çəkməsə də sözlərinin sənə axtarram verilişini aparıcısı xoşgəda müdirat qızına ünvanlandığı iddia olunur. Əziz dostlar, gözəl bilirəm ki, onsuz da ayağımın altını qazmaq üçün fürsət axtaranların sayı artıb və psixologiyanı bilməyən, incə əlləyib sıx toxumaqdan bi xəbər olanlar, yüz ölçü bir bitsə bilməyən insanlar ictimai proqram aparmamalıdır. Bir körpənin həyatı ilə oynanıldı. Susaq deyirəm, uşağın ağlamaq səsi qulağıma gəlir. Çox o proqramda hədə qorxu gəlmə gəvəznə deyərdiniz ki, gəl sənə məşhurluq kariyer verəcək. Psixoloji cəhətdən anormal insanın toplayıb ortaya çıxarmaq daha asan olardı. Amma harda Zahir Bəxşəliyevə və Ayten Səfəralıyə təşəkkür edirəm. Az da olsa yaramıza mərhəm çürtdünüz. Xatırladıb ki, bu iki məşhur arasında iki qalmaqal deyil. Tanılmış jurnalist, xoşgəlim ziyət qızı bir neçə il əvvəl müğənnidə Brilliant Tadaşovanı TMB kanalına yayımına verilişini bəyənmədiyini bildirmişdir. O TMB-də Dadaşovanın verilişinə baxıram. Bu nə yar? Dadaşovanın səsində problem varsa ki, Türk müsafir sözün əsl mənasında ona oxumağın necə olduğunu göstərdi deyə qeyd etmişdir.